Neftçi TV-də yeni layihə. Bu dəfə məzəli, əyləncəli verilişlə qarşınızda olacaq. Fəhmin Muradbəyliyə karyerası boyunca ən çox verilən sual hansıdır? Qaqa, sən də futbolçusun. Yalandan gül. Neftçi futbolçularının özlərinə, yaxud futbola aid zarafatları. Mir Abdullahın iştirak etmədiyi yarış hansıdır? Bombardiklik yarış. Bu zarafatlardan yaranan narazılıqlar. Birincidən pis başladım. Allah'ın xeyriniz. Onun kimi yazmasın Allah. Bir sözlə, topla gülüşün maraqlı vəhdətini təşkil etməyə çalışacaq. Doğrudan da yani bizim üçün çox əyləncəli bir verilişdir, nədir, bilmədim ki, verilişdir bu. Topdan gülüşün ilk buraxılışı. Aprelin 16-sı, saat 15:00-da. Neftçi TV-də.